Aylar ərzində Azərbaycan ictimai fikrini məşğul eləmişdilər həmin bu Zəngəzur dəhlizi ilə. Amma məqamı gəlib çatdı. Sənəd imzalamaq lazım olanda heç olmasa adını belə çəkmədi Zəngəzur dəhlizinin İlham Əliyev. Nə baş verir və ümumiyyətlə bu Zəngəzur dəhlizi mübahisəsinin arxasında nə durur? Bax, bunu istəyirəm ki, bizim həm vətənlərimiz üçün çox sadə şəkildə bir daha izah edeyim. Deməli, 10 noyabrda 3 tərəfli bəyanat imzalanan zaman Azərbaycanın dövlət başçısı razılaşıb ki, Qarabağda yaşayan erməni əhali ilə Ermənistanın arasında Laçın dəhlizi olsun, 5 kilometr enində, 65 kilometr uzunluğunda və bu ərazidə Azərbaycanın suverenliyi ən azı bir müddət üçün məhdudlaşdırılır. O əraziyə biz hər hansı şəkildə müdaxilə etmirik. O ərazidə hər şey nəzarəti Rusiyanın sülh rəmları həyata keçirdir. Dəhlizin mənası budur ki, o ərazi beynəlxalq hüquq baxımından sənin olsa da, amma sən müvəqqəti olaraq o ərazidəki suverenliyini kiməsə verirsən. Artıq ora hər hansı şəkildə müdaxilə etmirsən. Bax, ona görə biz indi təkid edirik ki, Azərbaycan Laçın dəhlizində gömrük postu qoysun, sərhəd postu qoysun, qoya bilmir Azərbaycan tərəfi. Nəyə görə? Çünki məhz razılaşmanın elə mahiyyəti budur ki, bu dəhliz müvəqqəti olaraq ən azı bizim yurisdiksiyadan çıxır. Azərbaycan tərəfi özü könüllü şəkildə razılaşır ki, bax, bu 5 kilometr enində, 65 kilometr uzunluğunda olan ərazidə Azərbaycanın qanunları müəyyən müddətə qədər işləməyəcək. O ərazidə baş verənləri Rusiya ordusu tənzimləyəcək. Amma Naxçıvana bizim keçəcək yolumuz 10 noyabr 3 tərəfli bəyanatında kommunikasiyaların açılması kimi adlandırılıb. Azərbaycan ərazisindən Ermənistana və Naxçıvana kommunikasiyaların açılması öhdəliyi götürülüb. Orada dəhliz söhbəti yoxdur. Lazım idi mi bu? Əla olardı olsaydı. Kaş ki, vaxtında həmin o 10 noyabr 3 tərəfli bəyanatı imzalanan zaman İlham Əliyev, o sonradan Azərbaycanda ictimaiyyətin qarşısında populistcəsindəki Zəngəzur dəhlizi, Zəngəzur dəhlizi deyirdi, o zaman demək lazım idi onu. O zaman israr eləmək lazım idi ki, Laçında dəhliz varsa, Zəngəzurda da, Mehridə də deməli olacaq dəhliz. Bərabər olmalıdır bu status. O zaman məqamında Azərbaycan ordusu, belə deyək ki, onsuz da düşməni tam məğlub elədiyi bir məqamda israr eləmək lazım idi ki, Laçınla Zəngəzurun statusu eyni olacaq. Dəhlizdirsə, işçinə dəhliz, kommunikasiyaların açılmasıdırsa, ikisi də kommunikasiyaların açılması. Mən buna da razıyam ki, eyb yox, dəhliz deyil. O zaman Laçında da dəhliz olmur. Kommunikasiyalara imkan verir, şosse yolu ilə nə istəyirlər, gəlirlər, gedirlər. Amma bizim ərazimiz və bizim orada sərhədçimiz də var, gömrük xidmətimiz də var. Necə ki, Zəngəzurda Ermənistan israr eləyir və Rusiyaya da qəbullətdirdi. İndi bu Soçi görüşündə Azərbaycan da de facto bununla hesablaşdı ki, Zəngəzurdan keçəcək kommunikasiyalar Ermənistanın suveren ərazisindən keçəcək və həmin ərazini Ermənistan heç kimə vermir, yurisdiksiyasından da çıxarmır. Ermənistan əzilmiş, məqlub edilmiş, darmadağın olunmuş Ermənistan özündə güc tapdı, axıra qədər müdafiə elədi ki, mən ərazimdən dəhliz vermirəm. Amma qalib ordusu Xan kəndinin, belə deyək ki, içinə girmiş artıq, Erməni separatçılarının qaça-qaç vəziyyətində olduğu Azərbaycanın rəhbərliyi o qətiyyəti göstərib, vaxtında Laçın üçün də həmin statusa nail ola bilmədi, israr eləmədi. Yəni, sonradan bizim başımızın Zəngəzur dəhlizi ilə qatılması artıq gecikmiş addım idi. Ölkə daxilində sadə bir populizm idi. İnsanların müvəqqəti olaraq diqqətini nə idi məqsəd? Diqqət Qarabağdan yayınsın. Xocalı, Xankəndi, Xocavənd, Əsgəran, Ağdərə söhbətlərinin əvəzinə, hətta Şuşanın kətlərinin əvəzinə insanlar məşğul olsun Zəngəzurla, Göyçə ilə, İrəvanla. Nail oldu hökumət müəyyən qədər. Mən bu barədə daha ətraflı danışmaq istəmirəm, əvvəl danışmışam. Bizim də cəmiyyət olaraq məsuliyyətimiz var.
Bu kadar asanlıkla bizi manipülasiya edildiler. Bu kadar asanlıkla aldattılar bizim hamımızı ki. Biz axı bilmeliydik. Bu beynəlxalq hüququla təmin olunmuş sərhəddir. Biz heç öz torpaqlarımızı 30 ildə azad eləyə bilməmişik. Biz heç Laçında belə suverenliyimizi təmin eləyə bilməmişik. Necə olur ki, bizə kimdir o dünyada, kim bizə o imkanı yaradır ki, biz gedək Zəngəzuru, İrəvanı, Göyçəni alaq, azad eləyək. Deməli, bizim də suçumuz var və bundan istifadə elədilər. Aldatdılar ictimai fikri. Və bir də paralel olaraq Rusiyaya kömək elədilər. Nəyə kömək elədilər? Rusiya istəyirdi ki, həmin o Zəngəzurda öz hərbi birləşmələrini yerləşdirsin. Yerləşdirdilər bizim sayəmizdə. Bizim bu xalqın əleyhinə olan hökumətin təbliğatının sayəsində indi Zəngəzurda Rusiyanın hərbi birləşməsi durur. Yeri gəlmişkən 16 noyabrda, deməli növbəti dəfə o sərhəddə münaqişə olanda hökumət saytları hansı ağıllasa belə bir tezis buraxdılar dövrüyə. Açığı mən bilmirəm, doğrudur yoxsa doğru deyil. Dəqiqləşdirmə imkanım olmayıb. Hökumət saytları yazdılar ki, Zəngəzurdakı Rusiya hərbi birliyinin rəhbərliyi istəyib ki, Rus ordusu kömək eləsin Ermənistana sərhəd münaqişəsində 16 noyabr döyüşlərində. Nə zaman ki bizim 7 əskərimiz, hərbçimiz şəhid olmuşdu. Amma Paşinyan buna imkan verməyib. İndi nə məqsədlə bu məlumatı yaydılar? Doğrudur yoxsa yox? Amma yanlış da bir naxışdır. Hətta bu məlumatı hansının ki özləri yayıblar, o da onu göstərir ki, Zəngəzurda yerləşdirilmiş Rusiya hərbi hissəsi bugün deyilsə də sabah bizə qarşı istifadə oluna bilər və ona nail oldu Azərbaycan hökuməti öz yanlış səhvi ilə. Və indi faktiki artıq Ermənistanın boynuna qoyublar ki, Ermənistan sərhədlərinin, Azərbaycanla sərhədlərinin də mühafizəsini Rusiyaya verməyə hazırdır. Ona görə də deməli həmin bax bu Zəngəzur dəhlizi ilə bağlı söhbətlər bağlanmış olur. Yəni, Azərbaycan cəmiyyətini 2-3 aylıq məşğul elədilər. Azərbaycan hökumətinin bu saxta, yanlış, populist təbliğatına züy tutanlar da heç bir məsuliyyət daşımadan, xalqdan üzr istəmədən, heç nə olmamış kimi söhbəti dəyişdilər. Bəs nəyə görə vaz keçirsiniz Zəngəzurdan? Əgər doğrudan da Zəngəzuru almaq istəyirdinizsə, hanı bəs sizin təzyiqiniz hökumətin üzərində? İndi israr eləyin, deyin, yox, biz Zəngəzuru azad eləməliyik. Niyə demirsiniz? Çünki düymələr basılmışdır. Çünki bilirdilər ki, Zəngəzuru alıb eləyən yoxdur. Sadəcə hökumətə informasiya dəstəyi vermək lazımdır. Hökumət düyməni basmışdı, millətin başını qarışdırmaq lazımdır, Xocaldan diqqəti yayındırmaq lazımdır, Qarabağdan diqqəti yayındırmaq lazımdır, millətin başını qatmaq lazımdır və bir yerdə hökumət və onun sözə baxan uzantıları müxalifət içində, vətəndaş cəmiyyətində, mediada birləşdilər həmin bu Zəngəzur populizmi ilə xalqı aldatdılar. İndi də deməli Vladimir Putinin huzurunda məlum oldu ki, Zəngəzur söhbəti yox imiş ki. Heç dilinə gətirmədi ki İlham Əliyev Zəngəzur dəhlizi söhbətini. Nəyə görə dilinə gətirmədi? Beləliklə de facto həmin o Zəngəzur dəhlizi ilə bağlı süni şəkildə Azərbaycanda yaradılmış və nəticə etibarilə Rusiyanın Ermənistanda mövqeylərinin daha da güclənməsinə xidmət eləyən, Rusiyanın Zəngəzurda ordu yerləşdirməsinə gətirib çıxarmış, saxta təbliğatın da ömrü başa çatdı. Çünki artıq Rusiyaya lazım deyil, Rusiya istədiklərinin hamısına nail olub. İndi bizə yalnız kommunikasiya təklif edirlər. Kommunikasiyaların açılması. İndi onu bizə çalışacaqlar sırmağa ki, bu çox dəhşətli böyük qələbədir. Yaxşı, bizim dünya ilə, Avropa ilə, Türkiyə ilə kommunikasiyamız yoxdur. Bəs biz o Bakı-Tiflis-Kars dəmir yoluna o milyardları niyə xərcləmişik? Yadınızdadır mı, əziz həmvətənlər? İlham Əliyev özü də bunu şəxsən deyirdi ki, mən tapşırdım ki, Gürcüstana da kredit verilsin. Bu bizim üçün strateji məsələdir. Yaxşı, Gürcüstanın da pulunu biz vermişik. O dəmir yolumuz var bizim. O şosse yolumuz var bizim. Həm də bunu hamı bilir ki, deməli Türkiyədən az çox məlumatı olanlar, Gürcüstan üzərindən keçən yol Türkiyənin daha çox insan yaşayan, daha çox məskunlaşdırılmış şəhərlər olan ərazisindən keçir. Amma Naxçıvan üzərindən keçəcək nə zamansa yol, o böyük 100 kilometrlərlə boş dağlıq ərazilərdən keçəcək. Yəni yol üstü oradakı, məsələn, əlavə stansiyalar olsun, düşsünlər, əlavə ticarət olsun, onlar da imkanları da olmayacaq. Yaxşı, biz onsuz da milyardlar xərcləyib Bakı-Tiflis-Kars dəmir yolunu çəkmişik. Bu gündə Orta Asiya ilə Türkiyənin arasında nəqliyyat dəhlizimiz var. Şişirdilər indi, yox, bəs trilyonlarla alver olacaq. Burada Çinin də taleyi az qala bundan asıldı. Niyə aldadırsınız bu xalqı?
Nə məqsədlə aldadırsınız bu xalqı? Real uğur qazana bilməyən insanlar ilğım, yalançı, sabun köpüyü kimi saxta vədlərlə uğur görüntüsü yaratmaq istəyirlər. Həmin o kommunikasiyaların açılmasından bizim yeganə faydamız olacaq ki, Naxçıvana gediş-gəlişimiz, Naxçıvana yüklərin daşınması nisbətən daha asan olacaq. İndi də yol var, amma nisbətən daha asan olacaq. Amma geniş mənada, dünya miqyasında bizim yolumuz var və daha etibarlı. Ermənistandan keçən yol həm Ermənistandan asılı olacaq, həm Rusiyadan. Ancaq Gürcüstandan keçən yol etibarlı yoldur. Rusiyanın əli girməyən yeganə yoldur. Heç kimdən asılı olmayan bir yoldur. Bizim bu yolumuz var, bizə minnət qoymasınlar. O kommunikasiyaların açılması... Demirəm ki, açılmasın. Əleyhinə deyiləm, açılsın. Dediyim kimi, heç olmasa bir neçə yüz min bizim vətəndaşımızın həyatı yüngüləşəcək. Amma daha çox faydanı axı Rusiya götürəcək, Ermənistan götürəcək, İran götürəcək və ən axırda da biz fayda götürəcəyik. Nə indi millətə minnət qoyurlar ki, güya o yolun açılması belə cahan şümul bir qələbədir? Elə şey yoxdur. Əslində yenə də həmin o əsas diqqətdən yayındırırlar bizi ki, nədir əsas məsələ? Qarabağda 10 min nəfərin üzərində erməni silahlısı qalır. Bizim Qarabağa heç bir müdaxilə imkanımız yoxdur. Hökumətin rəsmiləri də deyir ki, orada 2 min əvəzində 7-8 min nəfər Rusiyalı gəlib yerləşdirilib. Dilini də dəyişiblər, artıq orada dövlət dili elan ediblər Rus dilini. Hər gün Rusiyanın rəsmi kütləvi informasiya vasitələrinə baxın. Demək olar ki, Rusiyanın bir vilayəti kimi hər gün Qarabağdan reportaj verirlər. Çox açıq şəkildə Müdafiə Nazirliyinin dili ilə deyirlər ki, biz bura uzun müddətə gəlmişik, buradan getmək fikrimiz yoxdur. Və axırıncı dəfə imzalatdırdıqları Soçi bəyannaməsində də Dağlıq Qarabağ münaqişəsi sözünü yenidən dirildiblər. Həmin o bəyanata salıblar. Bax, budur həmin o Zəngəzur dəhlizi, yoxsa kommunikasiyalar məsələsinin izahı bundan ibarətdir. Kommunikasiyalar yəqin ki, açılacaq. Çünki biz artıq üzərimizə düşən hamısını eləmişik. Bizim üzərimizə düşən bütün kommunikasiyalar açılıb. Ermənistan tək bir yerdən kommunikasiya açmağı boyun götürüb, onu da nəhayət açmalıdır. Niyə görə açmalıdır? Çünki ilk növbədə Rusiya lazımdır. Rusiya Gürcüstan üzərindən Ermənistana olan yolunu etibarlı saymır. Üstəlik, coğrafi baxımdan o yol dağ yoludur. İlin müəyyən dövrlərində işləməsi çətin olur. Azərbaycan üzərindən Ermənistana dəmir yolu istəyir. Şosse yolu istəyir, alternativ istəyir, Gürcüstandan asılı olmaq istəmir. Bu məsələnin arxasında duran məsələ budur. Paşinyan da bunu bilir, ona görə o razılaşacaq əlbəttə o kommunikasiyanın açılmağına. Amma çox təəssüf ki, bu dəhliz olmayacaq. Niyə olmayacaq? Çünki dəhliz məsələsi həll olunmalı idi 10 noyabr 2020-ci ildə. O üç tərəfli bəyanat veriləndə, necə ki Türkiyənin, Sülməramlı kimi prosesdə iştirakı o gecə israr olunmalı idi. Eləcə də Zəngəzurla Laçının statusunun bərabərləşdirilməsi o gecə israr olunmalı idi. Biz hücumda olanda, yeri gəlmişkən bunu da vurğulayım, bu günlərdə həmin o qondarma qurumun Qarabağdakı erməni separatçılarının xarici işlər naziri çox önəmli bir məlumat açıqladı. Komsomolski Pravda qəzetində, deməli Rusiyanın, dedi ki, Şuşa azad olunandan sonra Xan kəndində 60 minli şəhərdə 7 adam var idi. Bunu biz demirik. Həmin o qondarma qurumun xarici işlər naziri deyir. Bundan əvvəl biz danışmışıq. Sosial şəbəkələr doludur bizim əskərlərimizin Xan kəndindən olan çəkilişləri ilə. Baxın, o vəziyyətdə biz böyük bir qələbəni itirmişik. Faktiki çıxıb getmişdilər. İndi bizim başımızı qatırlar. Yox, uzun müddətli qış döyüşləri olacaqdı, çox dəhşətli müqavimət olacaqdı Xan kəndində. Görürsünüzmü? Necə hökumətə yarınmaqdan ötürü həmin bu özünə müstəqil deyən jurnalist, politoloq, vətəndaş cəmiyyəti fəalı necə yalanlar danışırlar hökumətə yarınmaqdan ötürü? Paşinyan, Artunyan dili ilə deyir ki, 1-2 günlük məsələ idi. Oradakı 25 min nəfərlik erməni ordusunun tam mühasirəyə düşməsi və bütün Qarabağ itirməyimiz. Amma deməli, hökumətin o zamanki yetərsiz fəaliyyətinə haqq qazandırmaqdan ötürü bütün bir ildir ki, bizi aldadırlar. Ən müxtəlif mövzularla aldadırlar o zamanki həmin o fürsətin əlimizdən çıxarılmasına haqq qazandırmaqdan ötürü. Amma xeyri yoxdur, artıq Azərbaycan cəmiyyəti hər şeyi bilir. 10 noyabrda o üç tərəfli bəyanatı Rusiya imzalatdırmaqla
Azərbaycanın əlindən 100%'li qələbəni aldı. Ermənistanı tam olaraq məğlub olub təslim olmaq perspektivindən xilas elədi. Və ona görə də indi də prosesləri Rusiya hələlik idarə edir. Azərbaycan cəmiyyətinə bugün düşən heç olmasa biraz sonraşı tarixlə olsa da həqiqətləri bilməkdir ki, bugünün sabahı da var. Sabah da bizi eyni dərəcədə aldatmasınlar, tam əksinə. Biz toparlanaq, bizə aldadaraq, yalan deyərək əlimizdən alınmış üstünlüklərimizi günün birində qaytarmaq üçün yenidən toparlana bilək.